İnfarkt keçirtmişsiniz, damarınız stent və yaxud da açıq əməliyyatla açılıb. Bu hissə bitdi. Əslində, bundan sonraki dövr daha önəmli, daha əhəmiyyətli bir dövrdür. İlk növbədə eləməli olduğunuz şey, mütləq şəkildə həkimin yazdığı dərmanları müntəzəm olaraq vaxtı-vaxtında qəbul eləməkdir. Sizə yazılan dərmanların bəziləri stentin açıq qalması üçün, bəziləri təzyiqinizi kontrol eləmək üçündür. Bu dərmanlar mütləq qəbul olunur. Əgər ürək çatışmazlığınız varsa, ürək gücünü artırmaq üçün də sizə dərmanlar təyin edilir. Ona görə də heç bir halda, əgər bir ay, iki ay özünüzü yaxşı hiss edirsinizsə, sonraki dönəmdə artıq mən yaxşıyam, dərmanı saxlaya bilərəm düşüncəsinə qapılmırıq, dərmanlarımızı qəbul etməkdə davam edirik. Həkim təyin elədiyi vaxtlarda mütləq kontrola gəlirsiniz. Ölkəmizdə xəstələrimiz arasında belə bir yanlış maariflənmə var ki, bir kurs müalicə aldım, bitdi, deyil. Ürək müalicəsi davamlı, ömür boyu sürən bir müalicədir. Mütləq həkiminizin təyin elədiyi kontrol vaxtlarında, bu 6 ayda bir ola bilər, 1 ildə bir ola bilər, vaxtı-vaxtında kontrola gedirsiniz. İkinci məsələ, yanaşı olaraq şəkəriniz varsa, mütləq endokrinologun təqibində olursunuz ki, şəkər davamlı kontrolda olsun. Üçüncü və ən önəmli məsələ həyat tərziniz. İnfarkt keçirən bir xəstənin infarktdan sonraki dövrü əvvəlki dövründən eyni ola bilməz. Siz zərərli vərdişlərinizi mütləq azaldacaqsınız. Siqaret çəkirdinizsə, bundan sonra siqaret çəkmək mütləq əks göstərişdir. Yağlı və duzlu yeməklərin miqdarını azaldırıq. Ən önəmli məsələ yuxu rejimi. Necə deyərlər, günəşlə yatıb, günəşlə qalxmaq. Mütləq 7-8 saatlıq yuxu rejiminə əməl edəcəyik. Bu, bizi gün ərzində alacağımız stresdən, adrenalin yükündən də qorumağa kömək edəcək. Bunlara əməl etsək, infarktdan sonraki dönəmimiz daha sağlıqlı, daha uzun keçər.